Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Teleraradio istehsalat birliyi bu ilin sonuna də bir sıra regional stansiyanın analog yayımdan rəqəmli yayıma keçirilməsini planlaşdırır. Nazirlik mətbuat xidmətindən azad təcəbirliblər ki, hazırda Bakıda paralel olaraq 10 proqramdan ibarət sosial paketin analog və rəqəmli yayımı həyata keçirilir. Bu yaxınlarda 60-a dəy analog televiziyonun rəqəmli yayıma çevrilməsi üzrə təkliflər təqdim olunub. Hazırda Teleraradio istehsalat birliyinin rəqəmli şəbəkəsində 84 verici mövcuddur. Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin təşkilat getdiyi plana əsasən Teleraadio istehsalat birliyi tərəfindən Mingəçevirdə, Şəkidə və Qubada analog televiziya vericilərinin rəqəmli yayma keçirilməsi nəzərdə tutulub. Sevinç İskəndərova arzumnur işadə Azertac